Laçında ekskavator tanq əlehinə minaya düşüb. Hadisə rayonun Qazıdərə kəndində meydana düşüb. Həkarə çayının sahilində təmir bərpa işləri aparan şirkətlərdən birinə məxsus ekskavator tanq əlehinə minaya düşüb. Hadisə nəticəsində xəsarət alan olmadığı, texnikaya ziyan dəydiyi bildirilir. Aparanın verdiyi məlumata görə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə Regional Qrupunun baş inspektoru, polis kapitanı Aslan Qiyaslı faktı təsdiqləyib. O bildirib ki, hadisə sentyabrın 13-ü saat 16-radələrində baş verib. Faktla bağlı araşdırma aparılır.